Mən Məmmədov Ruslan Firdovsoğlu, Sabunçu rayonu Balaxan qəsəbəsi Mədən şəhərində yaşayıram. Hardasa demək olar ki 20 ilə yaxındır. 25 ilə 20 ildən yuxarıdır. Çıxıb gedirəm ki oradan buradan dəmir yığmağa. Bəlkə hardasa yığıb gətirim hara işləyir, hansı obyekt işləyir, hansısa bu karantin əsasında heç hara işləmir. Yenə işləsə adam gedər 5 manat, 3 manat işləsən, cəhənnəm xəstə də olsa, yeməkliyə də olsa, gedir mən işləyib yenə gətirmişsən. Axı çörək pulumu çıxardaram. Yoxdur. Bir maşının var, 304 manat qiyməti var, o da işləsən. Bir 6 ay olar, 6 ay bundan qabaq almışam. 600 manat, 700 manat almışdım onu. Bir de onda 200 manat qiyməti qalmıyor. Onu da necə almışdım, 300 manatını vermişdim, 300 manatın içində ara indiyimi almışdım. Yəni görün, bu, mən nə gün deyəm ki, 600-700 manatlıq pulu 600-700 manatlıq pul işte, mən o da işte iki səfərə yarı-yarı arendiyini alıyorum. Yardırsa bir 3 ay, 4 ay bundan qabaq xəstəxanaya getdim, mən önce nevroz adıyla gördüler, yox, önce mənim başım çörükür fikirdən, dərddən, ürəyim partlayır. Hər bir gündən bir 55 manat mən azon iynəsinə pul verirəm. Ürək dayana bilmirəm, mənə kömək eləsinlər. Mənim sizdən başqa heç bir istəyim yoxdur. Biz 12 birə işləmiş yuxlandırmışıq ki, cəhənnəmə istəyirsən, yenə istəyir, bu qoy çölümü biraz gec duraq yuxudan, bəlkə bir qarın qabağa düşərik. Bəlkə bir qarın qabağa düşərik. Allah haqqı imkanımız yoxdur. Mən dolana bilmirəm. Mən artıq inanırsan ki, az qalıram ki, daha o ağrıya, o acıya, ürəyim sıxılır yerinə. Az qalıram ki, elə bir zəhərdən, məhərdən içəm ki, sən özüm öldürəm dayı. Mən ürəyim dözə bilmirəm. Oturduğum yerdə ailəmlə, uşağımla, başım az qalır çörüksün, havalanım, az qalırmışsan duram ailəmi, uşağıma əl qalxızıram, nə bilim mən, evdən əsəvəl atıram, sındıram. 10 dəqiqədən, 15 dəqiqədən sonrasında əsəbim soyur, özüm otururam, uşaq kimi ağlamışam, mən nə hərəkət eləmişəm. Allah prezidentimizin ömrünü uzun eləsin. Prezidentimiz yaxşı prezidentdir. Bəlkə aşağı qurumlar, bəlkə aşağı qurumlar prezidentimizə çatdırmır ki, yəni belə bir insanlarımız, belə bir millətimiz başa düşsən belə bir vəziyyətdə yaşayır. Ancaq xahiş edirəm, qoy bir çəkiş vasitəsindən, YouTube vasitəsindən də prezidentimiz görsün ki, sizə bu şeylər çatmır da, belə yerlərimiz var, belə insanlarımız yaşayır hansı ərazidə, acınacaqlı bir vəziyyətdə. Mənim məhləm bu ərazidə yaşayan insanlar həqiqətən pis vəziyyətdə yaşayırlar. Onlar çarəsiz bir vəziyyətdir biz. Həqiqətən çarəsiz bir vəziyyətdir. Dünənki günü bu məhliyə yardım maşını gəlmişdi. Bu neçə vaxtda birdən yardım maşını gəlib. Gələn yardım maşını inanırsan ki, baxsaydınız, bəlkə siz çəkiş aparsaydınız, bilirsən, millət nə tər az qaldılar ki, maşını, hələ kişi xeylaqları yox ha, qadın xeylaqları maşını az qaldılar ki, maşını qucaqlarına götürsünlər, aparsınlar. Qırağdan baxsaydın da oturub ağlayardın ki, yəni bunlar nə qayırırlar, bunlar nə edirlər, iki başqa verməşdə görə, bir başqa kreskaya görə, bunlar maşını qucağına götürüb hara qaçırlar. Bak, o vəziyyətdə idilər, ha, az qardaşım maşını çövürərlər ki, o deyir mənə ver, bu deyir mənə ver, qurban olun, ballarım azından qılır mənə ver. Düzdür, hamı pis vəziyyətdə yaşayır, mən demirəm, hamı çətin vəziyyətdə yaşayır. Ölkəmiz bu pandemiya ilə əlaqədar çox əziyyətlər çəkir. Bunu biz də bilirik, hamımız görürük. Ancaq valla bu karantin əsasında, mən karantindən əvvəl də mən bu günü yaşayırdım. Çünki karantin açılsa nə olacaq, yenə mən bu günü yaşayıram. Yenə bunu baxan, bizi izləyən xalqımdan, xalqımın imkanlı şəxslərindən, əsasən də cənab prezidentimdən xahiş edirəm, xahiş edirəm. Yenə də sizdən xahiş edirəm. Mənim xəstəliyimə görə mənə kömək eləsinlər. Thank you.